Əziz izləyicilərimə yeni binada əla bir dənə kupçalı ev tapmışam ki, tam əşyalı, kupçalı, içi dolu. Bunun üçün alsan bunu kirayə də verə bilərsən rahatçılıqla. 450 manatdır buranın kirayə qiyməti. Xırdalan şəhəri Kristal Abşeron Park Xırdalan layihəsində möhtəşəm bir dənə ev tapmışam ki, bir otağın iki otağa düzəlmə, tam təmirli 46 kvadrat. 46 idi də, hə Orxan? 46 kvadrat. Getdik təqdimata. Evin əsas giriş hissəsindən başlayaq təqdimata. Girişi buradır. Dəyərli izləyicilərimiz, balaca ev axtardınız. Bu da sizə balaca ev. Bax, qəşəng səliqəli hamamı, sanuzel. Balaca dediyimə baxmayın. Qəşəng səliqəli bir evdir. Hamam sanuzeli. Gəldin dəhlizdən birbaşa evin yataq otağı. Yataq mebeli, şkafı, lüstrü, pərdəsi, kombisi hamısı hazır vəziyyətdədir. Buradan balkon hissəsinə keçmək üçün yerdir. Balkonundan görsənən Kristal Abşeron təzə binalardır. Ona bax, gör necə qırırlar. Bax, onlara diqqət elə, bax, ona bax. Görsən, yüksək səviyyədə izolyasiya olunur ha. Bunlar hamısı şərtdir, qardaş. Pulsuz olan bir şeylər deyil. İndiki binaların heç birində elə bir şey yoxdur. Aşağısında iki mərtəbə qarajı. Həyəti geniş. Daxil olduq zala. Geniş zal hissəsi var, televizoru, nə bilim. Bir dənə kondisioner yoxdur evdə. Qalan nə görürsənsə hər şey var, hər şeydə qalacaq. Zalın da baş tərəfində mətbəxdir, soyuducusudur, paltar yuyandır. Necə? Hə, soyuducusu, paltar yuyanı, hər şeydə, hər şəraiti də var. Satış qiyməti 99 min manat. Real alıcı ilə qiymətdə razılaşmaq olunacaq. Gəlin, baxın, danışın, alın. Vallahi yəni bu qiymətə Kristal Abşeronun yeni binalarında demək olar ki, ev tapılmır. Qardaşı sizin hər zaman olduğunuz kimi qulluğunuzdadır. Gəlin, danışaq, qiymətdə də razılaşacaq. Sağ ol.